Hello, Mr. Selam Sergeldin. Cenab-ı Very good to Seragerdin. see Sizi görmek çok hoştu. Cenab-ı Prezident, bu benim için you. büyük bir Yes, şerefti. Bu görüşün teşkiline göre size teşekkür ederim. Çok şadım ki Azerbaycan'a gelmişsiniz. Very Pandemiye glad sebebinden that you öten arrived. keçirilmesi planlaştırılan Due to global the pandemic, forum təxirə salındı. Bu başa düşüləndi. postponed, Bəli. this is understandable. Lakin But eyni at the zamanda mən bilirəm ki, Nizami Gəncəvi same Beynəlxalq time, Mərkəzi Of sözsüz course, ki, with bütün all the məhdudiyyətlər nəzərə alınaraq öz restrictions fəaliyyətini davam etdirir. And also I'd like Mən to sizə express və həmsədr xanım gratitude Vaira Vicky to you Freybergəyəm and və mərkəzin idarə heyətinin co-chair digər üzvlərinə Vaira Vicky Freyberg for Azərbaycanın your kind letter uğurla həyata that they to keçirdiyi me and azadlıq to other müharibəsi ilə members of the əlaqədar support of the mənə center ünvanlanmış with respect to səmimi their liberation məktublarınıza görə war. Minnətdarlığımı Wish ifadə Azerbaijan etmək istərdim. conducted successfully. And your Sizin letters during müharibə the vaxtı time of və the war and müharibədən after the war, sonra letter of məktublarınız, support of the dəstək territorial məktubunuz, integrity of Azərbaycanın Azerbaijan, ərazi bütövlüyünə dəstəyiniz ölkəmizdə yüksək highly valued in our country. qiymətləndirilir. For this Mən open, torpaqlarımızın sincere azad edilməsi işinə and just bu approach çox açıq, to səmimi, our ədalətli yanaşmaya görə liberation of the çox minnətdaram. So, as Beləliklə, you remember, during xatırladığınız the kimi Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin daimi forumları zamanı mən auditoriyaya müraciət edərkən Every time was Hər dəfə münaqişəyə diqqət çəkirdim. Hər dəfə ədalətsizliyə, beynəlxalq hüququn pozulmasına diqqət çəkirdim. İndi vəziyyət dəyişib. Azərbaycan beynəlxalq hüququ bərpa edib və faktiki olaraq regionda və dünyada yeni reallıqlar yaradıb. Düşünürəm ki, regionda uzun müddətli sülh və sabitliyin bərqərar olması imkanından istifadə etmək üçün indi çox şey bu reallıqların region ülkələri böyük dövlətlər tərəfindən düzgün qiymətləndirilməsindən asılı olacaq. Zənnimcə, bugün Azərbaycan həqiqətən də düşmənçilik səhifəsini bağlamaq, nifrət, qarşı durma səhifəsini bağlamaq və region üçün gələcək qurmağa hazır olduğunu nümayiş etdirir. Əslində, biz artıq buna başlamışıq. Biz yenidən qurma işlərinə, bütün region ölkələri üçün və nəticədə regionda sabitlik və proqnozlaşdırılma üçün faydalı olacaq layihələri həyata keçirməyə başlamışıq. Ona görə də düşünürəm ki, hamımızın yeni reallıqları qiymətləndirməyə və əməkdaşlığın müsbət imkanlarına və sülh şəraitində birgə yaşayışa diqqəti cəmləşdirmək üçün hökumətlər və beynəlxalq təşkilatlar olaraq addımlarımızı planlaşdırmağa ehtiyac var. Azərbaycan öz öhdəliklərinə sadiqdir və müharibə zamanı biz beynəlxalq norma və qaydalara əməl etməklə çox ləyaqətli, doğru şəkildə davrandıq. Zənnimcə, müharibədən sonra çox konstruktiv yanaşma nümayiş etdiririk. Düşünürəm ki, bu reallıqlar uzun müddətli olacaq. Regionumuzun uzun illər ərzində gözlədiyi sülh bərqərar olur və bu sülh uzun müddətli olmalıdır. Əminəm ki, mərkəzin fəaliyyətində siz həmçinin bu imkanlara, müharibədən sonraki inkişaf imkanlarına, münaqişədən sonraki vəziyyətə diqqəti cəmləyəcəksiniz. Dağlıq Qarabağ münaqişəsi sona çatıb. O artıq tarixin bir hissəsinə çevrilib. İndi biz qarşımızdakı məsələlərə diqqəti cəmləşdirməliyik. İlk növbədə, əlbəttə ki, ərazilərin yenidən qurulmasına, bərpasına. Hər şey məhv olub. Biz dağıntıların miqyasını təsəvvürümüzə belə gətirə bilməzdik. Ağdamda, Füzulidə, digər azad edilmiş ərazilərdə, kəndlərdə, şəhərlərdə bir bina belə qalmayıb. Hər şey tarixi abidələr dağıdılıb.
Yeniden kurma işleri aparmak için çoxlu işler görülməlidir. Lakin biz bu işe sadiqik. Bizim bunu etmək üçün güclü iradəmiz var, imkanlarımız var. Elbette ki, biz heç vaxt olmadığı kimi indi beynəlxalq birliğin həqiqəti bilməsini istəyirik. Çünki indi xarici diplomatlar, beynəlxalq medianın nümayəndələri işğaldan azad olunmuş əraziləri ziyaret edəndə hesab edirəm ki, onlar işğal nəticəsində bizim tarixi abidələrimizin, mədəni abidələrimizin nə vəziyyətə salındığını həqiqətən görürlər. Bizim əraziləri işğal edənlər hər şeyi məhv ediblər. Ümid edirəm ki, pandemiyadan sonra mərkəzin növbəti tədbirində həmçinin mərkəzin üzvlərinin də işğaldan azad edilmiş bir sıra əraziləri ziyaret etmək və ola bilsin ki, oradan müəyyən tədbiri təşkil etmək fürsəti olacaq. Lakin bu, əlbəttə ki, bizim gələcək əməkdaşlığımızın və müzakirələrimizin bir hissəsidir. Bir daha müharibə zamanı və müharibədən sonra göstərdiyiniz dəstəyə görə sizə minnətdarlığımı bildirmək istəyirəm. Sizi bir daha görməyə çox şadım. Bu gözəl sözlərinizə görə çox sağ olun, cənab prezident. Həqiqətən də mənim üçün gündəlikdə duran birinci məsələ Azərbaycan ərazilərinin geri qaytarılması ilə bağlı bu böyük nailiyyətə görə sizi şəxsən təbrik etməyikdir. Mən idarə heyətindəki həmkarlarımla ziyarət etmə zərurəti olmadan sizin dinindən asılı olmayaraq bütün tarixi abidələrin tərəfinizdən qorunmasına dair möhtəşəm bəyanatınızla bağlı video formatda xüsusi tədbirin keçirilməsi məsələsini müzakirə edirdim. Hesab edirəm ki, bu çox mühüm məsələdir və biz UNESCO, Dünya Abidələr Fondu kimi təşkilatları, mədəni irsin qorunmasına cəlb olunmuş təşkilatları dəvət etməklə bu məsələni daha yaxşı qabarda bilərik və sizin bəyanatınızla bağlı onları müzakirələrə cəlb edə bilərik. Çünki bu insanların qalibin nəinki təkcə möhtəşəm olduğunu, eyni zamanda sizin də dediyiniz kimi regionda sülhü təşviq etmək üçün yeni səhifə açmaq istədiyini söyləməsi üçün bir nümunə ola bilər və bu məsələni həll etməyin bir yolu mədəni irs məsələləri ola bilər və bunlar da bütün tərəflərdə maraq oyatmaq üçün bəzi insanlar tərəfindən istifadə edilə bilən məsələlərdir. Beləliklə, siz bu mühüm bəyanatı verməklə bunun qarşısını aldınız və hesab edirəm ki, biz bununla bağlı tədbir keçirə bilərik. İlk növbədə mən həqiqətən də sizi bu tarixi nailiyyət münasibəti ilə təbrik etmək istəyirəm. Bu tarixi nailiyyət hətta sizin dahi atanız Heydər Əliyev üçün belə mümkün olmamışdır. Lakin onun dahi oğlu bunu edə bildi. Bu həqiqətən də böyük nailiyyətdir. Söhbət zamanı Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin gələcək planları və Bakı Qlobal Forumunun keçirilməsi haqqında fikir mübadiləsi aparıldı.